Şəkidə Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə keçirilən İdman Festivalı 2022-nin açılış mərasimi oldu. Festival çərçivəsində noyabrın 14-dündən etibarən 23 idman növü üzrə 150-dən çox idmançı və 35 məşqçinin iştirakı ilə əyləncəli marifləndirici fəaliyyətlər və ustad dərsləri təşkil olunub. Bu sırada müxtəlif rəqs növləri, hərbi vətənpərvərlik hazırlığı, intellektual oyunlar, ilkin tibbi yardım, film nümayişi və rəsmi şəxslərlə görüşlər keçirilib. Dünən bizim idmançılarımızla yaxşı görüşümüz oldu. Axşam bərabər toplaşdıq, danışdıq. Onların fikirlərini öyrəndik. Və hamı bütövlükdə növbəti festivalları artıq gözləyirlər. Və əksəriyyət bu festivalın Qarabağda keçirməsini istəyirlər. Burada indi bizim işçi qrupumuz var, biz onun haqqında düşünəcəyik. Ola bilsin ki, növbəti il də olmasın. Biz üzümüzə gələn illərdə belə bir festivalı Qarabağda da keçirməyə planlaşdıracaq. Bunun bir neçə səbəbləri vardır və səbəblərdən biri də odur ki, yəni bu şəhərdə bu idman növlərinin həm də təbliğatın və nümayiş etdirməsidir. Bilirsiniz ki, biz Ağalıda belə bir tədbir keçirmişik bu illəri. Bu triatlon üzrə yarışlar idi və orada artıq bizim vətəndaşlarımız məskunlaşıb və oradan da yaxşı idman tədbiri alındı və düşünürəm ki, gələcəkdə biz təbii ki, biz istərdik ki, belə tədbirlərin sayı çoxalsın. Bu təlimlərdən sonra isə şəhərin mərkəzi hissələrindən biri olan Bəxtiyar Vahabzadə Parkında quraşdırılan səhnədə festivalın açılış mərasimi baş tutdu. Mərasim şəhidlərin xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başladı. Ardınca dövlət himni səsləndirildi. Belə bir tədbirə ev sahibliyi edən Şəki şəhərinin icra hakimiyyəti başçısının birinci müavini Həsən Həsənov və Gənclər və İdman Naziri Fərid Qayıbov mərasimdə çıxış edərək idmançılara uğurlar arzuladılar. Sizlərə də xoş istirahətlər. Çünki doğrudan da bu günləri Şəkidə İdman Bayramı keçirilir və münasibətlə də sizi təbrik edərək ilk İdman Festivalını açıq elan edirəm. Festival ərazisində həmçinin idmançılar qılınc oynatma, gimnastika, stolüstü tenis, ox atma, güləş, handbol, voleybol, dırmanma və digər idman növləri üçün ayrılan xüsusi bölmələrdə öz bacarıqlarını nümayiş etdirdilər. Debat yarışlarımız oldu, sonra bizə milli rəqs öyrətdilər, sonra intellektual oyunlarımız oldu. İstəyərdim ki, 2-3 dəfə, ildə 2-3 dəfə belə bir festivallarımız olsun. Ən xoşuma gələnləri isə intellektual oyunlar və hərbi vətənpərvərlik oldu. Mən hərbi vətənpərvərliyi çox sevdiyim bir şəhid bacısı olaraq qazilərimizə, hərbiçilərimizə borcluyum. Çox gözəl tanış oldum əskərlərimizin nə yediyini, nələr çəkdiyini. Bir saatlıq da olsa başa düşdüm yəni, çox bəyəndim. Burada bir çox təzə komandalarla, bir çox da yeni insanlara tanışdım. Bütün komandaların özləri çox mehribanıydı. Bütün təşkilatçılar burada artıq bizi tanıyır demək olar ki. Yəni, məncə bu kariyerada çox böyük ilərləməklərdən biri idi. Bu festivala biz hazırlaşırdıq. Çox hoşuma gəlir buradakı fəaliyyətlər. İndi biz öz idman növümüzü göstərmək istəyirik ki, bura gələn şəxslər baxsınlar və bizim idman növümüzü seçsinlər, sevsinlər. Şəkidə belə bir festivalın təşkil olunması yerli sakinlərin böyük marağına səbəb oldu. Onlar da müxtəlif oyunlar və rəqslərlə tədbirə qoşuldular. Mən bu tədbiri görüb indicə yoldan qoşulmuşam bura. Nəvəmi də istəyərdim bu tədbirə çağırım, indi o yoldadır, gəlir. Çox müsbət təsir bağışladı, çox gözəl təsiratım oldu ki, Şəki şəhərində də belə bir tədbir keçirildi. Bugünləri Şəkidə idmanın inkişafına böyük təşəmmül, böyük dəstəkdir. Biz də bir Şəki şəhəri vətəndaş kimi, bir idmançı kimi çox gözəl bu festivaldan yararlanırıq, gəlib baxırıq, bütün idman növlərlə birlikdə alırıq, öyrənirik. Və inşallah bu festival davamlı olsun, daim olsun. Nəinki olimpik idmanlarla, qeyri-olimpik idman növlərdə daha büsatlı, daha geniş şəkildə festivala təşkil edəsin. Bakı şəhərindən bu festivala qoşulmuşuq.
Mənim oğlum Kamandan Ox Atma Federasiyasının üzvüdür, burada iştirak edir. Mən çox məmnunam ki, bu cür tədbirlər ölkəmizin hər bir yerində keçirilir və gənclərimiz, idmançılarımız daha da ruhlanırlar. Əlbəttə, nə qədər çox belə tədbirlər keçirilsə, bir o qədər gənclərimizin gələcəyi üçün çox yaxşı olar. Qeyd edək ki, Şəkidə İdman Festivalı 2022-nin noyabrın 19-una dək davam edəcək.